Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə Deska yolunda 92, 91, 170 marşrutlarından 20 metr məsafədə, 20 metr də yoxdur. Bax, görürsünüz düz buradan, bax, maşın buradan keçir. 20 metr heç olmaz. Yəni bu məsafədə marşrut düz burada, marketlər burada yaxında, aptek yaxında. Yəni marşrutun düz yaxınlığında 2 otaqlı, tam təmirli bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Bax, nəzərinizə çatdırım, evin demək olar pəncərələri hamısı açıqdır. Düzdür, həyətinə maşın girməsə də, həyətində paltar sərməyə, evin yan tərəfləri hamısı açıqdır, havalanma tam uyğundur. Demək, pəncərələri düz hamısı öz həyətinə baxır. Bax, çəkirəm, diqqətlə baxın, hörmətli izləyicilər. Gördüyünüz kimi, evin bax, hər yeri hasarın içindədir. Demək olar, demək, gördüyünüz kimi bu pəncərəsi də, bu pəncərəsi də hamısı öz həyətinə baxır. Keçən də evin için proyekti ilə tanış olaq. Çölü ilə tanış olduq. Buradan daxil oluruq evin içinə. Yolun düz qırağındadır. Aptekə, marşrutlara, marketə, hamısına yaxın olan ərazidə yerləşir. Bax, gördüyünüz kimi giriş hissəsidir. Girişi stipoldur. Kombi sistemləri çəkilib. 2 otaq, bir mətbəxdir. Burada bir, bura qonaq otağıdır. Ya yataq otağı, yəni fərq eləməz. Eyni kvadratlıq otaqlarda genişdir. Pəncərəsindən tam görürsünüz, içinə, evin içinə işıq düşür. Burada yenə bir yataq otağıdır. Gördüyünüz kimi, hörmətli izləyicilər. Burada bir zal. Hansı istəsiniz, bir qonaq otağı elə bilərsiniz. Burada mətbəx hissəsidir. Gördüyünüz kimi, hörmətli izləyicilər, mətbəx mebeldə qurlaşdırılıb, təzə vəziyyətdədir. Heç istifadə olunmayıb. Qazı da qoyulub, gördüyünüz kimi. Hörmətli izləyicilər, burada bir dənə qalı, sanuzeli, sanuzeli də göstərim bir dənə. Aksesuarlar evin qiymətinin danışığından asılıdır. Yəni, nəzərinizə çatdırım, yəni qiymət danışıqda fərqli olur. Aksesuarlar qoyulub veriləndə də qiyməti də orada, yəni deyiləcək sizə. Hörmətli izləyicilər, kimlər evin satmaq istəyirsə 055 389 38 08 nömrəsinə əlaqə saxlayın. Evlərin satılmağına köməklik göstərə bilərik. YouTube'da, Instagram'da, TikTok'da Seçal Əmlak səhifəsinə daxil olursunuz. Orada istədiyiniz qiymətli evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılıb, kodları götürmək yaddan çıxmasın. Evin qiyməti 62 min start qiymətdir. Real alıcı olsa endirim olmağına birbaşa sahibi ilə görüşəcəksiniz. Son sözü hörmətli izləyicilər, ev sahibi deyəcək. Yəni 62 min düz yolun qırağından marketlərə, apteklərə yenə qeyd edirəm. Nə bilim marşrutlara yaxın, düşdün evin içindəsən. Yaxın olan ərazidə yerləşir, qiyməti 62 mindir. Alıcı da, real alıcı olsa endirimi də birbaşa sahibi ilə görüşəcəksiniz. Sona qədər izlədiyiniz üçün də təşəkkür edirik. Allah